Bismillahirrahmanirrahim ve bih nestəin inne xeyr nasirin ve muin. V sallallahu alasıyidina ve nebiyna Muhammed ve alihi't-tahirin. Salamun aleykum ve rahmetullah. Bugünkü dərsimizdə keçən bəhslərin davamı olduğu kimi, e, tevhid barəsindədir. Lakin bugünkü bəhsimiz tevhidin başqa bir e, şaxələrindən olan hakimiyyətdə olan tevhiddir ə itaətdə olan təvhid və təşriidə və qanunda olan təvhid barəsindədir. Əlbəttə bu onların hər biri həqiqətə qayıdır təvhidi əfəaliyyə və xilqətdə və rububiyyətdə olan təvhidin necə deyirlər, sahələrindən və şaxələrindən biridir. Rububiyyətdə olan təvhidin mənası bu oldu ki, keçən dərslərdə izah olundu, geniş şurətdə müstəqil olaraq bu aləmi idarə etmək yalnız və yalnız Allahın nöqtəsindədir və Allahdan başqa əgər hər hansı bir varlıq bu aləmdə müəyyən təsirə malikdirsə və bu idarəçiliyə təsir qoyursa, bunların hamısı Allahın köməyi, Allahın təşkilində olan izni əsasındadır. Allahın izni olmadan yağış ola bilməz, e, bulud hərəkətə gələ bilməz, külək əsə, bil, əsə bilməz. Necə deyirlər? Su ə e, güərtilərin, bitkilərin güərməyinə səbəb ola bilməz və bu kimi məsələlər. Bunların hamısının təsirini biz qəbul edirik, lakin bunların hamısının təsiri Allah'a bağlıdır. Yeganə varlıq ki, heç bir varlığa ehtiyacı olmadan bu dünyanın idarəçiliyinin öhdəsini almışdır, bu yalnız və yalnız Allah Mutaalə'ın özüdür. Lakin rububiyyətdə olan təvhidin bir neçə xışaxələri var. O xışaxələrdən biri Budur ki, eh hakimiyyət də yalnız və yalnız e, Allahə məxsusdur. Necə ki Quranda da ayə vardı. İnnel hukmu illəllah. Höküm, hakimiyyət yalnız və yalnız Allahə məxsusdur. Diqqət yetirmək lazımdır bu hakimiyyətdə olan təvhidi başa düşmək üçün 3 üç dənə əsas mətləbi mən sizin nəzərinə çatdırıram. 1-ci hakim kimdir? Hakim deyiləndə kim nəzərdə tutulur? Hal-hazırki zamanda biz hakim deyəndə o insanı zehnimizə gəlir ki, hər hansı bir dövlətin idarə etməsi onun nöqtəsidir. Və odur ki, insanlara əmr edir, odur ki, insanları müəyyən şeylərə qadağan edir, nəhylətdir. İnsanların demə ola çı malları, hətta bəzən canları da o hakimin əlindədir. Buna deyirlər hakim. Bu hakimin mənasıdır. Lakin hakim, yəni hökmüdən, hökumət hakimiyyətçilik e, həqiqi mənada, yəni əgər tohid hakimiyyətdə olan tovhidi biz e, siz əzizlərin nəzərinə çatdırmaq istəyiriksə məqsəd budur ki, bu aləmə həqiqi mənada hökmranlıq edən yalnız və yalnız bir varlıq var. O da Allah mutalın özüdür. Allah mutaldan başqa hər hansı bir şəxs, hər hansı bir varlıq əgər istəsə insanlara hakimiyyətçiliyi etsin, gərək Allahın izni olsun. Allahın izni olmadan əgər biz kiminsə hakimiyyətini qəbul etsək, həqiqətdə şirkə mübtəla olmuşuq bu sahədə. Bəs hakimiyyətdə olan təvhidin mənası budur ki, bizim ictiqadımız və inancımız budur ki, yeganə varlıq içə insanlara hakimiyyətlik edə bilər onlara əmr edə bilər, onlara nəhy edə bilər, onların mallarında, hətta onların canlarında təsərrüf edib onları özü istədiyi kimi idarə edə bilər. O varlıq, o hakim yalnız və yalnız bir varlıqdır, o da Allahutaala'nın özüdür. Allahutaal'dan başqa heç bir varlığın hakimiyyətə ləyaqəti yoxdur. Bu böyük bir iddiyadır. Bunun dəlili nədir? Bunun dəlili bir cümlədir. Biz keçən dərslərdə işarə etdik ki, yeganə varlıq içi bütün insanların sahibidir. Nəinki bütün insanların, bütün varlıqların sahibidir, bir varlıqdır, o da Allah Mütalidir. Allahdır bizim Xaligimiz, Allahdır bizim Sahibimiz. Rububiyyətdə olan təvhidin də mənasını yadımıza gətirərək Rububiyətdə olan təvhidin mənası budur ki, bizim yeganə sahibimiz Allah Mütəalidir. Əgər bizim sahibimiz özü də həqiqi sahibimiz Allah Mütəalidirsa, bəs yalnız o edə bilər ki, bizə əmr etsin, bizə nəhy etsin, bizim malımızdır, hətta bizim canımızdır, öz istədiyi kimi təsərrüfat edsin. Nə üçün? Çünki bizi yaradan odur. Bizim həqiqi sahibimiz odur. Bəs odır hökmranlıq edən həqiqi mənada. O edə bilər bizə, necə deyərlər desin ki, fulan işi sən gərək edəsən, fulan işi gərək etməyəsən. İtaətdə olan təvhidin də mənasında bu mətləbə biz işarə edəcək. Bəs buna əsasən yeganə varlıq iki. Eləyə bilər hakim olsun, hökmranlıq etsin, o bir varlıqdır. O da Allah Mutaalın özüdür. Lakin bu məsələyə diqqət yetirək. Allah Mutaal ki özü gəlib bizə hökmranlıq edə bilməyəcək. Yəni Allah Mutaal mücərrəd bir varlıqdır. Mücərrəd bir varlıq heç vaxt sənim, mənim gözümə görünə bilməz, hətta peyğəmbərin də gözünə görünə bilməz. Biz sifət təlbiyyə bəhsində işarə etdik ki, Allah Təala maddi bir varlıq deyil ki, görünsün. Görünən şeylər cisim olur, mürəkkəb olur, müəyyən bir cəhətdə olur. Allah Mutaalda bu xüsusiyyətlər olmadığından baxmayaraq ki, həqiqi hakimdir həqiqi hakimiyyət ona məxsusdur amma Allah Mütal cisim deyil, maddə deyil, gələr sənə mənə əmr edə və ya da nəhy edə. Bəs nə etməli lazımdır? Burada artıq başqa bəslər inşallah nübüvvət bəhsində bunu geniş bəhs edəcəyik. Burada Allah Mütal müəyyən insanları insanlar arasından ləyaqəti olan, mənsum olan insanları seçir. Öz hökmləri onların vasitəsi ilə insanlara çatdırır. Bu hakimiyyət necə deyərlər ə e, rububiyyətdə olan təvhidin şaxələrindən biridir ki, burada izah olunur. Quranın da mantiqi budur. Allah mətal buyurur ki, Şura surəsinin 9-cu ayəsi: Əm ittəğəllum min dûnihi əvliyə, fəllahu huvel vəli. Bəziləri Allahdan başqasının başcasını mı vəli tuturlar, özlərini hakim bilirlər bir haldad ki, "Fəllahu huvel vali", yeganə vəli, yeganə insanların necə deyirlər, həyatında təsərrüf edə bilən varlıq yalnız və yalnız Allah Mütalidir. Başqa bir ayədə işarə də oldu. "İnəl hukmu illəllah". Höküm yalnız və yalnız Allah'a məxsusdur. "Yaqsul hakka və huve xeyrul fasilin". İmam Əli əleyhissalamda öz kəlamlarının birində İnsanlar arasında üçün insanlar ictimai bir varlıqdır. Hər bir ictimaiyyətdə yaşayan varlığın qanuna ehtiyacı var və hakimə ehtiyacı var. Bunun nəzəri alaraq İmam Əli -Əl (s.a.) buyurur. Buyurur ki: "Labutdalin nasi min əmirin, birrin ə fəcir." İnsanlar üçün bir əmir lazımdır, bir hakim lazımdır. Hətta buyruq İmam Əli əs-Səddiq burca, hətta pis belə olsa, fasiq və fazir belə bir hakim olsa, bu hərzmərzlikdən yaxşıdır. Yəni İmam Əli əs-Səddiq bunun mətləbini işarə etdi, bizə çatdırmaq istir. Əgər fərz edək, bir ictimaiyyətdə yaşayış olsun, bir necə deyirlər, e, insanların toplumu olsun, burada heç bir hakim olmasın, amma başqa bir ictimaiyyətə nəzər alaq, orada cəmiyyətin bir dənə hakimi olsun, fasiq olsa belə İmam burçu fasiq rəhbəri olmaq da yaxşıdır bir ictimaiyyətdən bir toplumdan ki, onların heç bir hakimi yoxdur. Bəli, İmam Əli (ə.s.) çox gözəl çalamları var bu barədə. Hakim gərək adil olsun, hakim gərək insanların necə deyirlər, eee hüğuğun riayət eləsin, ədaləti bərpo eləsin, özü zərrə qədər də günahkarlı olmasın. Bu öz yerində deyili və buna məxsus dəlillərimiz də var. Elə bu baxımdan biz deyirik ki, gərək insanlara rəhbərlik edən mənsum olsun, günahsız olsun, hətta xəta etməsin. Lakin ümumiyyətlə Əleyhissəlam buyurmuşdur ki, hətta, hətta əgər indi belə bir hakim olmadı, mənsum olmadı, hətta facir bir dənə rəhbərin olması olmamağından yaxşıdır. Burada görürsən ki, hakimiyyətin əhəmiyyətini çatdırır. Amma Hakimiyyət həqiqi mənada yalnız və yalnız Allah'a məxsusdur. Allahdan başqa hər bir şəxs, hər bir insan əgər insanlara hakimiyyətli etmək istəsə, gərək Allahın icazəsi olsun. Allahın icazəsi olmadan hər bir insan ki, insanlara hakimiyyətçilik edirsə, bu artıq bilinir ki, məlum olur ki, bu ilahi bir hakimiyyət deyil. Allahın bu hakimiyyətdən razılığı yoxdur. Bu hacimiyyətdə olan təvhidin qısa mənası. Amma təvhidin şaxələrindən biri də itoatdə olan təvhiddir. Yəni yeganə varlıq iki. Biz ancaq və ancaq gərək ona itoat edək. Onun əmrlərinə qulaq asaq, onun nəhiylərinə, qadağan etdiyi şeylərdən çəkinək, yeganə bir varlıqdır. O varlıq ancağı və ancaq Allah Mutaal özüdür. Diqqət yetirsək bu bəhsində, yəni itaaətdə olan təvhidin tam bağlılığı var hakimiyyətdə olan təvhidinə. Yəni hakimiyyətdə olan təvhid deyir ki, yeganə hakim, hökm edən yalnız və yalnız Allah Mutaaldir, çünki Allah Mutaal bizim həqiqi malikimizdir, o bizə hökmranlıq edə bilər. Əgər hökümranlıq o edə bilərsə, bəs bizə vacibdir ki, ancaq və ancaq ondan itaat edək. Onun sözlərinə baxaq, onun göstərişlərinə baxaq, onun əmrlərinə itaat edək. Bundan başqa varlıqların heç birindən itaat etmək müstəqil olaraq vacib deyil. Məgər çünki Allah Müteal özü əmirdir. Bəli, Allah Müteal Quranda da ayə var, bəzilərini işarə edəcəyik. Quranda da Allah Müteal özü əmridir. Atəyullahi və atəyur-rasul və ulil-əmrin minkum. Allaha itaat edin. Allahın resuluna itaat edin və uləml, sizdən olan əmr sahibilər ki, məsum imamlarımızda. Əgər Allahın əmri olmasa, bizlərdən heç birinin haqqı yoxdur ki, başqalarına itaat edib müstəqil olaraq. Amma əgər Allah mutal özü icazə verdi və ya özü əmr elədi. Baxın, hal-hazırda ata-anaya itaat etmək vacibdir. Nə üçün? Onlar ki bizim hakimimizdir, onlar ki bizim həqiqi malikimiz deyil. Bəli, onlar vasitələr biz dünyaya gəlməmişik. Lakin Allah onlara, yəni övladlara əmr edib ki, valideynlərinizə itaat edin. Bu baxımdan Allah əmr etdiyi üçün onların itaatı vacibdir. Allah əmr etdiyi üçün hətta peyğəmbərlərə itaat etmək vacibdir. Əgər Allah mutal əmr etməsəydi, bizim haqqımız yoxdu insanlar bəzi insanlara itaat edib onların sözünə baxaq. Əgər onların sözün, sözünə baxmağı özümüzə vacib biliriksə, bunun səbəbi ki Allah hər. Yəni itaatdə olan təvhidin mənası budur. İtaatdə olan təvhidin mənası budur. Yeganə varlıq iyiki itaatə layiqdir və gərək ondan itaat edəy və ondan başqasına heç vaq itaat etmək düzgündür. O yalnız və yalnız bir varlıqdır. O da Allah Mutaaldir. Bəli, Allahdan başqasına əgər itaat ediriksə, bu Allahın göstərişi ilə olmalıdır. Allahın izni ilə olmalıdır. Necədir ki, Allah Mutaal Nisa surəsinin 64-cü ayəsində buyurur: "Və ma ərsalna min rasulin illə li-yuta'a bi iznillah" Buyurucü biz hər rəsulü ki göndərdi insanlar arasına Adəmdən Xatəmə 124 min peyğəmbər gəlib. Bunların hamısının itaatı vacibdir, amma bi iznillah Allahın izniylə Peyğəmbərə də əgər itaat edir isə, burada Allahın izni olmalıdır. İmamlara əgər biz itaat etməyi vacib bilirik isə, burada da Allahın izni olmalıdır. Necə ki Allah mutaal nəinki izin bəlkə vacib etmişdir. Atiulla itaat ayəsi. Atiulla və atiur rasul və ulil əmri minkum. Hətta bəzi ayələrdə var. Bu peyğəmbərlərə itaat etmək, hətta imamlara itaat etmək həqiqətdə müstəqil olara-olara itaat hesab olunmur. Bəlkə Elə Allahın özünə və mən yuti ir-rasul fəqat ətaəllah bu məzmunda. Hər kəs peyğəmbərə itaat edirsə, Allahutaala özü bir. Həqiqətə Allaha itaatdir. Yəni peyğəmbərin itaatı müstəqil deyil. Peyğəmbərin itaatı deyil, Allahın göstərişinə vasitə olduğu üçün. Çünki peyğəmbər Allahın kəlamından başqa dəstur bizə vermir. İmamlar da həmçinin. Əgər biz onlara itaat ediriksə, həqiqətdə Allahutaala itaat edirik. Probuviyyətdə olan təvhidin ə e, şoh xallarından da biri qaldı qanunda təşrihi olan təvfiqdir inşallah gələn dərsimizdə bu barədə ətraflı danışarıq və salamun aleykum və rəhmətullah və bərəkatu